Müğənni Nazənin Quli ləqəbli mərhum qanuni oğru Nadir Səlifovun övladı ilə birgə fotosunu paylaşıb. Analoqaz Pravdaza istinadən xəbər verir ki, ifaçı Instagram'da paylaşdığı şəkilə bu sözləri yazıb. Allah Quli qardaşa rəhmət eləsin. Yeri cənnət məkan olsun. Allah ailəsinə səbr versin. Quli qardaş ölməyib, o ürəklərdə yaşayır. Bəzən həyatda elə günlər, elə anlar olur ki, bir araya toplaşıb, həm deyib gülürük, həm də kədərlənirik. O günlərdən biri. Qeyd edək ki, Nadir Səlifov 2020-ci il avqustun 20-sində Türkiyənin Antalya şəhərində birlikdə şam yeməyi yediyi dostu Xan Əhmədlinski tərəfindən öldürülüb. Onun bir oğlu və qızı var. Bizi dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.